Dostlar, indi hal-hazırda Eminönü'ndəyəm. Gördüyünüz kimi. Artıq turdan ayrıldım. Təxminən Dolmabahçe'de turun sonunu idi. Onlar elə çıxıb qaydırdı hava limanına. Çünki 2 saat yarımlıq tur idi. Mənim də elə vaxtıma var. Çünki dedim bir burada gördüyünüz kimi gəmilər də var. Boğazdan turistlər də burada tur yapırlar. Tur eləyirlər. Gördüğünüz gibi gəmilər də hamısı durur. Biz burada en çok qışda o kadar insan olmur çox gəmilərə minmək üçün. Amma burada da yeraltı giriş çıxışdır. Gördüğünüz gibi dostlar, İstanbul, Eminönü. Deyəsən bələdiyyənin də bilmirəm. Kadıköy hattı. Biri var Boğaz turuna çıxırsan, bir de var o biri tərəfə keçirsən, sahilin elə bil ki o biri hissəsinə keçirsən. Burada da gördüğünüz gibi pul atırsan, girirsən. Belediyenin özel de var, belediyenin de var. Yani gəmi gəzintisidir. Yani pul ödəyirsiniz, yani kart avtomatlar var, xüsusi ödəniş edirsiniz, oradan keçirsiniz. Burada gördüğünüz gibi Türkiye çok güzeldi. İstanbul ümumiyyətlə yayda da, qışda da çok güzel olur. Burada restoranlarda çoxdur. Balıq ekmek satırlar. Gördüğünüz gibi balıq ekmek salatalar. Ümumiyyətlə balıqla boldur da Türkiye. Türkiye'nin en ünlü balık ekmek kafesidir gördüğünüz gibi dostlar. Burada balık ekmek verirler. Gördüğünüz gibi balık, soğanla, salatla içinde de balıqdır. Yani denizden tutup getirip burada pişirip satırlar. Yanma-yandı da hamısı. Gördüğünüz gibi burada da tura yığmaq üçün çıxırlar, qışqırırlar ki, insanları dəvət eləsinlər ki, bilet almağa, gəmi turuna. Turistləri belə yığırlar, aparırlar, bindirirlər gəmiyə. Burada da tramvaylar var dostlar. İndi çalışacağım yolu keçim o biri tərəfə, indi bilmirəm. Bura Eminönüdür. Yaman ərəb çoxdur burada, Suriyalı. Bildiğiniz gibi ne kadar Türkiye Suriye qaçqınlarını qəbul edib. Burada da ərəb çoxdur. Azərbaycanda da ərəb çoxdur. Daha hara gedirsən ərəb görürsən. Gördüğünüz gibi burada burada gördüğünüz avtomatlardır. Yani buradan da almaq olar tiketi. Ya da ki tura qoşulmaq olar. Yani ki aslında en çok yayda turist çok olur dostlar. Gördüğünüz gibi o kadar da turist yoktu burada. Burada da görüyoruz avtobus turudur. Halk otobüsləri. Yani Azərbaycanda da eyni bu avtobuslardan var. Türkiye'nin de Anadolu Isuzu şirketi. Bildiğiniz gibi yadınıza düşür belki 65-61 nömrəli avtobuslar. O avtobuslar oxşuyur. Burada tramvay liniyasıdır dostlar. Burada çıxış, giriş çok güzel gəldirlər tramvay. İstəyərdim Azərbaycanda da tramvay görün. İnşallah görərik Bakının küçələrində gözəl tramvay xətləri. Çünki həqiqətən gözəl görünür. Burada da gördüğünüz gibi
Deməli dostlar, burada gördüyünüz kimi belə bir avtomatlar var. Bizdəki kimi Bakı kart avtomatları kimidir. Yəni buraya yaxınlaşdırırsan kartı, yükləyirsən. Deməli bilet avtomatikdir. Hadi. Mən artıq yükləmişəm. Gördüyünüz kimi İstanbul kartdır. Yəni gələndə mütləq bir İstanbul kartı almalısınız ki, çünki çox gediş vurub istifadə edə bilərsiniz. Bakı kart kimi, yəni Bakıda da elədir, avtobuslarda, ya bir də metrolarda. Bu kartdan siz həm metroda, həm tramvayda, həm ümumiyyətlə həm avtobusda istifadə edə bilərsiniz. Ya da ki, bildiyimə görə bir gedişli, iki gedişli də var. Bir də bunlarda aylıq da var. İstəyərdim Azərbaycanda da aylıq tiketlər olsun. O da yaxınlaşdırırsan belə artıq görsədir burada nə qədər qalıb. Məsəl üçün məndə qalıb orada 408 TL. Lütfen para girişini yapın. Yəni artıqlamaq istəsən artıqlamaq olur yəni. Burada həm də səslə deyir. Bir də burada düymələr var, gördüyünüz kimi. Məlumat var. Kağıt para. Qəpiyi də götürür, bildiyimə görə. Yuxarıda qəpik var, yuxarıda. Gördüyünüz kimi belə bir avtomatlardır. Aşağıda kart da, deyəsən bilmirəm kartı almaq olur ya yox, amma belədir. Yaxınlaşdırsan kartı avtomatlara, ödəyirsən, keçirsən. Həm ardı çıxanda da, həm gedəndə də. Gördüyünüz kimi də Aksaraya istiqamətində gedirəm. Gördüyünüz kimi burada hamı basır düyməni, minir tramvaya. Yollarıdır, yuxarıda. Belə bir tramvayları var dostlar. İstanbul tramvay. Sirkəciydi deyəsən, bildiyimə görə. .11.07'dir indi Türkiyədə. 25.01.2019. Ay çoxdur dostlar. Taksilər də artıq bilmirlər necə dönsünlər. Çünki gözləyirlər ki, tramvaylar keçsin, sonra dönsünlər. Darısqal yollardır. Açıq heç. Burada hələ necə gəldi keçmək lazımdır. Bir də diqqətli olmaq lazımdır. Burada hələ Azərbaycandakı maşınları necə gəldi sürürlər. Burası Gülhanedir dostlar. Gülhane tərəfdir. Üzü yuxarı qalxıram. Turist otobüsləri üçün məcburi kapalıdır. Məlumatlardır qoyublar. Gülhane tərəfdəyik indi. Turist çoxdur burada. Ümumiyyətlə turistik bölgədir bura düz dostlar. İstanbulun ən turistik bölgəsidir. Aklımda şu turist görəcəm. Yayda ümumiyyətlə lap çoxdur. Turist olur çünki. Amma hava çox gözəl hava var deyim sizə. Elə bilir ki yay gəlib. Bakıda da belə idi. Çox o qədər soyuq deyil amma bura daha istidir. Elə bilir ki mən bir günlər istidən pişirəm burada. Vallahi burada içəri şəhər Qoşaqala qapısına oxşar bir şeydir, giriş çıxış. Bilmirəm ora deyəsən nədir? Burada da kafelər, restoranlar falan. Tamam kalsın. Her yerde tramvay. Gördüğünüz gibi. Düştüm ona göre ki buranı da dedim biraz çekim ki sonra burada bir tane de tramvay buradan gelir. Çok güzel təşkil ediblər. Ümumiyyətlə tramvaylar həm Darısqal yoldan gedir. Həm də maşınlar artıq öyrəşib tramvaylara yol verirlər ki. Çünki bildiyiniz kimi tramvay ən rahat nəqliyyat növüdür. Həm elektriklə işləyir.
şirniyyatlar satırlar. Cami çoxdur gördüyünüz kimi. Hər yerdə camidir. Yəni ki, məscid. Yolu keçib o bir tərəfə. Biraz çəkiliş aparacağım buradan, qabaqdan. Gördüyünüz kimi. En çox turistik bölgədə dostlar. Çünki məscid çoxdur. Gördüyünüz kimi. Xeyli insan var. Hələ mən də bura gəldim. Burada da fontan da gördüyünüz kimi dostlar. Gülhanədən bir dayanacaq qabaqdadır. Mən orada düşdüm. Bu İstanbul Bus'dur. Təşkil edir, turlar təşkil edir. Gördüyünüz kimi. Sultan Əhməddir. Burada da fontanlardır. Buralar gözəldir. Turistik bölgədir bura dostlar. En çox turistlər bu hissəyə gəlir də. Gələndə də mütləq gəlin bura. Sultan Əhməd tərəfə. Gördüğünüz gibi ne kadar insan var. Burada fontanlar da. Ümumiyyətlə İstanbul məscidlərlə çox məscid var İstanbulda. Burada gördüğünüz gibi güzel bir cami. Bilmirəm nədir. Dostlar, kim Türkiye'ye gəlirsə mütləq Sultan Əhməd məscidini ziyarət etməlidir. Yəni girməlidir içinə, baxmalıdır. Mən artıq olmuşam orada, çünki ona görə girmirəm, daha ihtiyac yoxdur. Artıq içində olmuşam. Bilməm içinə çəkilişə icazə verirlər. Əvvəl dəqiq bilmirəm, əvvəl qoymurdular. İndi bilmirəm. Burada hamı oturur. Yeməyini yiyir, çayını içir. Girmək istəyən girir məscidə. Turistik bölgədə bura dostlar. En çok turistler bura gəlir. Ümumiyyətlə bütün nə simit alım, Türkiyənin simiti yaxşı olur. Gördüyünüz kimi simit satırlar. Burada skamyalardır, cəmaət oturur burada. Buranı da geldim, gördüm. Yani istəyirdim İstanbul'u bir də gəlim. Bu tərəfləri görüm. Çünkü vaxt azdı həqiqətən. Tez bazar kısa bir müddətdə tez çəkdiyim. Ona görə əgər tez alınıbsa çəkilişlər üzrlə hesab eləyin. Çalışdığım qədərilə çəkirəm. Çünki vaxt azdı həqiqətən. Təyyarəyə çatdırmalıyam özümü. Burada görürsəm minarədir. İstanbul Big Bus İstanbul tur yapar bunlar. İnşallah bir gün vaxt eləyim, uzun bir müddət gəlsəm tam olarak İstanbul'u çəkəcəm. Çünki mənim eski videolarım da var. Onlara da baxa bilərsiniz. Burada gördüğünüz gibi Sultan Ahmet Türbesi. Burada məlumat var türbesi hakkında. Çok güzel türbedir. İçeri girirlər, çıxırlar. Yani sadece vaxt yoxdur. Girməyə vaxt yoxdur. Burada qarğıdalı da satırlar dostlar. Kim istəyir qarğıdalı alıb yiyə bilər. 3 TL. 3 TL qarğıdalı var. Gördüğünüz gibi bunların da metrosudur dostlar. İstanbul'un metrosudur. Atatürk Havalimanı'na gideceğiz.